İran və Ermənistan arasında əməkdaşlığın istənilən formaları, o cümlədən təhlükəsizlik sahəsində Ermənistan hökumətinin özündən asılıdır. Publika az xəbər verir ki, bu barədə jurnalistlərə İranın Ermənistandakı səfiri Mehdi Sopani deyib. O, Azərbaycanın Zəngəzur dəhlizini açmaq üçün güc tətbiq edə biləcəyi kontekstində İranın hansı tədbirləri görməyə hazır olduğu sualını şərh edib. Diplomat cavab verib ki, ilk növbədə sülh istəyən ölkələr bəyanatlarında təhdidlərdən çəkinməlidirlər. İkincisi, Ermənistana gəlincə, əməkdaşlığın üsulları və formaları Ermənistan hökumətindən asılıdır. Biz qarşılıqlı təsəvvürlərə əsaslanaraq Ermənistanla əməkdaşlığa hazır olduğumuzu bildirdik. İstənilən səviyyədə mümkündür, lakin bu qarşılıqlı razılaşmalar əsasında olmalıdır. Statın sonu. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.